balaca qardaşı. Saritel. Prosto nədarım deyim, atı belə dostlara, qardaşlara təqdim edirəm. Yəni yoxsa reklam zat fikrimiz yox. Həqiqətən yəni səmimi deyirəm. Hələ yəni quyruq tutmaqdır, nədir? Hələ yeriş qanmır. Yəni belə götürəndə dədəçi demişəm, yəni, heç 10 kilometr bu problemi yox. Hələ təzə məşq edir. İnşallah gələn il nə var nə yox özünü göstərəcək tam. Bizə göstərib demək olar, bizə biz bilirik nədir. Maşallah, ağıllım. Yaxşı. Qəşəksən, ay sən ağıllısan, ay sakin. Ay sakin. Qəşəksən, oxudur.